xərçəngə səbəb olan məşhur qidalar. Həkim mühüm xəbər yaydı. Ətraflı videoda. Əziz izləyicilər, xəbərdən xəbərdar olmağınız üçün durmadan sizin üçün xəbər çatdırırıq. Bizə sadəcə like etməklə dəstək ola bilərsiniz. Spam edənlər xəbərimizə mane olur. Bunun üçün like edin ki, xəbərimiz aktivləşsin. Öncədən təşəkkür edirik. Moskvanın məşhur həkimi teleaparıcı Aleksandr Myasnikov xərçəng xəstəliyinə səbəb ola biləcək məhsulların adlarını açıqlayıb. Yeni Sabah az xəbər verir ki, sağlam olmayan pəhrizin hər 5-də biri xərçəngə səbəb olur. Həkim pilənməyə səbəb ola biləcək və nəticədə qanda insulin səviyyəsini artıracaq qidalardan uzaq durmağı tövsiyə edib. Myasnikov vurğulayıb ki, diabet xəstələrində bədxasəli şiş riski 8 dəfə artır. Oğun məhsullarının zərərlərini sadalayıb. Həkim Rusiyaya bir telekanalında şəkər, duz, düyü, makaron, çörə yeməyə ehtiyac yoxdur. Bütün bunlar kökəlməyə, şəkərin artmasına və xəstəliklərə xərçəngə səbəb olur. Myasnikov hətta orta dozada döş və bağırsaq xərçənginin inkişaf riskini artıran spirtli içkilərdən də danışıb. Həkim qeyd edib ki, çox miqdarda duz istehlakı mədə xərçənginə səbəb ola bilər. Duz, spirtli içki və siqaret kanserogen, deyə həkim bildirib. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.